Salam, dəyərli izləyicilər. Bu gördüyünüz bitki gicitkan bitkisidir. Birinci bunu necə ikmək qaydasını danışım. Ona görə ki, axıra kimi baxmırlar. Hövsələsiz olur hamı. Bunun istifadə qaydası. Bundan, bunun qurusundan, qurudulmuşundan bir çay qaşığı götürürsünüz. 3 stəkan suya. Bir çaynəkdə dəmləyirsiniz. 3 stəkan suyla bunu içirsiniz. Yaxşı olar ki, bir yarım limonda, elə bir, bir dilimdə limon atarsam mən çaya. Bunun qanı laxtılaşdırmaq xüsusiyyəti var. Yəni gicitkanda xeyrətindən az çoxdur. Yəni ona görə içəndə mütləq limondan istifadə eləməlisiniz. Keçək bunun faydalarına. Bunun faydaları demək, birinci, qanı duruldur. Anemiya xəstələri üçün çox həddindən artıq gözə kömək eləyir. Kimin böyrəyində daş var, qum var. Bunun kökləri hamısı daşı qumu yuyur. Sidik qovucudur. İkinci, kimin saçı tökülürsə demək, saç tökülənə yaxşı qulaşsın. Bax bunun götürsə bax belə bir bax belə yaşılınan bax belə bir topa, belə də böyük bir sıxma. Bunun götürürsüz demək, blenderdən keçirirsiniz. Üstünə də bir stəkandan biraz az, bir 150 qram zeytun yağı tökürsüz. Blenderdən bir qarışdırırsınız onu. Həmən alınan məhlulu başa çəkilir, hər yeri masaj olunur. Bütün başın bütün hissələri. Saç tökülməsi üçün çox gözəl kömək eləyir. Həddindən artıq kömək eləyir. Zeytun yağından bu gicitkanın blenderdən çəkilməsi 3 gün bunu sürtmək lazımdır. Bundan sonra bunu yenə deyirəm. O qədər çox faydaları var ki, yəni gicitkanın. Bunu revmatizm xəstələri üçün gözəl kömək edir, həddindən artıq. Prostat xəstələri üçün, demək, prostat xəstələri üçün laf elə gözəl kömək edir ki, bu. Adenomasına kim bunu sağaldır. Bunu yaşından da elə bil, qorub yemək olar, məsəl üçün, əldə belə ovulur və tutursuz, ovursuz əldə, bax, belə bir tutam götürürsünüz, əlinizin ortasında, yuvandan sonra qəşəng, əlinizin ortasında belə ovuşdurursunuz, onun üstünə limon tökürsünüz, yiyirsiniz, təzə qan əmələ gətirir, qan hüceyrələrini gücləndirir. Yəni bunun böyrəyin daşlarını, məsəl üçün, böyrəkdə 5 növ daş var, kalsium təkibləri, yəni kömək eləyənmir, kalsium təkibləri, ola çox kristal daşlardır, bəhkdir. Kalsium aksalatla kalsium fosfat, amma kalsium uratdır, çistikdir, fosfatdır, bunların hamısının bu yavaş-yavaş təmizləyir. Sonra yoğun bağırsaqda bütün bakteriyalar, infeksiyalar hamısını ləğv eləyir, ağızda olan yaraları. Hamısını bu, bir dənə bunu elə bil, istifadə eləməklə sağalır bir 3 gün, 4 gün. Qəşəf bundan sıyıq hazırlamaq olar. Sıyıq da çox gözəl kömək eləyir insan orqanizmində. Dişin ətinin qanamasında çox yaxşı kömək eləyir. Kimin ağzından iyi gəlirsə, belə bunlar da yaxşı effekt verir bunun istifadə eləyəndə. Qırmızı qan hüceyrələri yaradır. Gözdən görmə qabiliyyətini yaxşılaşdırır. Qəlb damar sisteminə də çox yaxşı kömək eləyir. Əsas da revmatizm xəstələri üçün həddindən çox gözəl kömək eləyir. Bir də, yenə deyirəm da, prostat xəstəlikləri olan mütləq bundan istifadə edin, yəni sağalın. Çoxdur məndə burada bitibdir, deyəmirəm. Amma bunun əsl yiyiləsi vaxtı, bax, hindidir. Əsl istifadə qaydası, bu çox böyümüktür, çox gözəldir. Yəni, bundan sıyıqda biçirirlər, qorurlar belə. Üstünə qatıq töküb də yeyilir, onun üçün çox gözəl kömək eləyir bu. İstifadə eləyin.